Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstək Şurası və Real TV qaydalara əmələt cəmiyyəti qoradlı monitoring və məlumatlandırma kampaniyasını davam etdirir. Qeyri-hökumət təşkilatları üzvləri vətəndaşlara operativ qərargahın tövsiyələrinə ciddi əməl olunmasının vacibliyi barədə məlumatlandırırlar. Danışırsınız və hər bir halda yəni kontaktdasınız və sosial məsafəni də qorumamaqla həm ictimaiyyəti, həm də özünüzü təhlükə altına alıb. Xahiş edirik, qaydalara bundan sonraki vaxtlarda rəyat edəyəsiniz. Ona görə hava istidir. Salam, tibbi maskadan niyə istifadə etməmisiniz? İçirəm, onun üçün. Tibbi maska əlimdə, suda içirəm. İkisi bir yerdə alınır. Çıxartmaq lazımdır ki, su içəsin. Düzdür. Ya, əslində haqlısınız, amma ki, hər bir halda maskanı çıxardırsınız, yenidən taxırsınız, yəni əliniz və s. Yəni, yeni qaydalara tam rəyat edirsiniz hər bir halda. Əlbəttə ki. Eləməsəm, maska əlimdə olmaz ki. Aydın. Su içirəm, əlimdə su var. Gün ərzində neçə dəfə əlinizi spirtləmişsiniz, məsələn, günləri? İndi işdən çıxmışam, gün ərzində mənim çörək yedikcə də. Hər 20 dəqiqədən bir əlinizi spirtləsiniz daha məsləhətdir. Çünki yəni, hazırda əgər belə bir şey varsa, virusun əlinizi hopu və siz maskaya da keçirirsiniz. Suya da keçirirsiniz. Hazırda sizə yaxınlaşmamış, gördük ki, 3 nəfər məsafəni qorunmadan əyləşmişsiniz. Eyni zamanda maskasız söhbət edirsiniz. Öz həyatınızı nə qədər təhlükə altına atdığınızın fərqindəsiniz. Bizdə 3 saatlik icazə edən biz Qarabağ qaziləriyik. Çıxıb dərdləşirik, hamımız xəstəyik üçümüzdə. Oturmuşuq, qardaş. Təşəkkür edirik, çünki Qarabağ qazisisiniz. Amma o virusu yoluxmaq üçün o 3 saat yetərli qədərdir və bir neçə saniyə yetir ki, siz çünki üçünüzün də bir-birinizin geni qaydalara necə rəyat elədiyindən xəbərsizsiniz və karantin dövrünün şərtlərinə əməl eləməyi sizə tövsiyə edirik. Amma gördüyümüz qədər əməl eləməmişsiniz. İndən sonra bir də belə şey olmaz. Salam, tibbi maskadan niyə istifadə etməmişdiniz? Elə fizikdən, ki, var ki, burada. Özümüzdə 2 nəfərik. Siz hər bilirsiniz, sosial məsafəni də qorunmuşsunuz. Siz həm özünüzü, həm cəmiyyəti təhlükəyə atırsınız. Xahiş edirik ki, bu sosial qaydalara riayət eləyək. Gündəliniz necə dəfə spirtləyirsiniz, müəllim? Ən azı 20 dəqiqədən bir spirtləmək lazımdır ki, bu həm öz sağlamlığımız üçün, həm də ki, ailə üzvlərimizin sağlamlığı üçün bu qaydalara xahiş edirik riayət eləməyə çağırırsınız. Bir əlavəni də mən eləyim. Maskanı çənəyə keçirdiyiniz zaman siz bilirsiniz ki, virus ilk öncə çənəyə yapışır və siz maskanı çənəyə keçirdiyiniz zaman yapışır həmin maskaya və siz yenidən həmin virusu özünüzə ötürürsünüz. Çox xahiş edirəm, maskanın da düzgün istifadə qaydalarını əməl eləyin. Cibdə gəzdirmək, boğaza taxmaq heç tövsiyə olunmur və burunun çöldə qalması o deməkdir ki, siz yenidən virusa yoluxma təhlükəsi qarşısındasınız. Hər zaman müraciət edirik ki, bu tip maskadan istifadə edin. Tez-tez əllərinizi spirtləyin, sosial məsafəni qoruyun və ilk öncə vətəndaşlara onu demək istəyirəm ki, bu bizim öz sağlamlığımızdan əlavə həmçinin ailəmizin sağlamlığımızı düşünməliyik. Bunun üçün xahiş edirik, birdən vətəndaşlara səslənirəm ki, tibbi maskadan istifadə edin, sosial məsafəni qoruyaq və biz birlikdə güclüyük. Çox təəssüf ki, hər gün qarşılaşdığımız eyni problemlər. İnsanlar öz həyatına və cəmiyyətə laqeydliyi göstərir, sosial məsafəni də qorumur və bundan əlavə hələ bəzən də onlara verdiyimiz tövsiyələrə görə bəzən irad da bildirirlər. Amma biz vətəndaş cəmiyyətinin əsas işi insanları maarifləndirmək və cəmiyyətimiz üçün faydalı olan addımlar atmaqdır. Tövsiyə edirəm ki, bu sujetdən sonra da bizi görən insanlar, bizi izləyən insanlar sosial məsafə və ümumiyyətcə gigiyeni qaydalara tam riayət eləyəcək, çünki sağlamlığımız olduqca vacibdir. Qeyd edək ki, ictimai kampaniya operativ qərargahın ciddi karantin rejimi tətbiq etdiyi şəhər və rayonlarda həyata keçirilir. Monitoringin nəticələri Real TV, media və sosial şəbəkələr vasitəsilə ictimaiyyətə həmçinin operativ qərargaha təqdim olunacaq.